Onun adını hələ uşaq ikən radio və televiziya verilişlərində çox tez-tez eşidirdik. Musiqisi Qara Qarayevindir. Onda bizə bu ad tanış gəlməyə başlayırdı. Yaşa dolduq. Daha sonra isə onun o zəngin musiqilərinin sehrinə düşdük və bir qədər sonra isə nə qədər böyük bir düha ilə eyni ölkənin vətəndaşı olmaqdan şərəf duyduq, əziz dostlar. Qara Qarayev hər bir azərbaycanlının adını şərəflə, qürurla, iftiharla çəkdiyi bir insanın doğum günündə sizinlə həm də görüşürük. Bugün bizim həm söhbətimiz, xatirələrini bölüşəcəyimiz qonağımız həm də onun tələbəsidir. Azərbaycan bəstəkarı, əməkdar incəsənət xadimi, sənətkarlıq üzrə fəlsəfə doktoru, professor Elnarə Dadaşova studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, sabahınız xeyir. Abətiniz də xeyir olsun. Elnarə xanım, çox şanslı insansınız. Tam səmimi etiraf eləyirəm. Biz bugün Qara Qarayevin görüntülərini görəndə, adını eşidəndə fərəhlənirik, qürrələnirik, amma siz onun tələbəsi olmuşsunuz. Nə demək idi Qara Qarayevin tələbəsi olmaq və nə verdi Qara Qarayev sizə? Çox gözəl etiraf edirsiniz. Bugün əgər mənim səmimi səsimi eşitmək istəyirsinizsə, mən onun səsi üçün darıxmışam. Hərdən internetdə görüntüləri olanda və onun səsini eşidəndə yenə qayıdırıq o cavanlıq illərimizə, o xoşbaxt illərimizə. Və onun simasında biz doğrudan da insanın tam, mükəmməl, necə olmasını əyanı gördük. Adı Qara Qarayev. Bu, boya deyil. Şərq fəlsəfəsində bu nəhəng, böyük, əzəmətli, dərin deməkdir. Üstəlik Qara Qarayev dərinin dərini. Görün, nə qədər gözəl adla onu valideynləri bu dünyaya gətiriblər. Allah Taala da ondan heç bir şey əsirgəməmişdi. Onun siması da gözəl idi, danışığı da gözəl idi. Onun müəllimlik fəaliyyəti, bəstəkarlıq fəaliyyəti, ümumən onun ruhu o qədər təmiz bir çeşmə idi ki, biz bugün də o saflığı, o təmizliyi içimizdə saxlayırıq və hərdən mən tələbələrim deyəndə ki, müəllim, siz tamam başqa bir insansız. Deyirəm, mən normal insanam, mən Qara Qarayevdən tərbiyə görmüşəm, mən belə də olmalıyam. Yəni, onlara bugün yəqin ki, Qara Qarayev kimi insanlar çox vacibdir. Onu görsünlər, onun musiqisi ilə qidalansınlar. Bilirsiniz, bütün incəsənət sahələrindən bəlkə də musiqi ən maraqlısıdır ona görə ki, həmən o musiqini dinləyəndə onun yaradıcısının səsini eşidirsən. Mən qəribə də olsa, mən amma bu etirafı eləməliyəm. Yaşa dolduqca onun əsərlərinə qulaq asanda və müəyyən məsafə ayırır bizi ölümündən artıq görün nə qədər vaxt keçib. 82-ci ildə dünyasını dəyişib. Onun musiqisində onun çılğınlığını, onun öz səsini eşidirəm. İnanın mənə, səmimi deyirəm. Çünki o həyatda özünü cilalaya bilirdisə, musiqisində onun o ehtirasları, onun səmimi qəlbi çox parlaq əks olunurdu. Biz doğrudan xoşbaxtıq, siz bunu düzgün etiraf edirsiniz. Ona görə ki, onun dərslərində, o dərslər bilirsiniz necə keçirdi? Səhər saat 11-dən axşam saat 6-7-yəcən. Heç birimiz o zamanın necə keçdiyini başa düşmürdük. Bir an idi bizim üçün. Çünki o qədər maraqlı idi. Bu insanın daxilində hansı sahədən istəyirsən sual verənlər də olurdu. Onun dərsləri açıq idi. Onun dərslərində birinci kursdan ta aspirant yaşında olanlara kimi əyləşirdilər və çox sayda qonaqlar olurdu. Gəlib əyləşirdilər və hərə öz payını götürürdü. Mümkün deyildi ki, sən Qara Qarayevdən nələrisə eşidəsən və bəhrələnməyəsən. Çox gözəl də bəhrələnirdin. Özü də elə bir səviyyədə bilirdi bütün bu baş verənləri, dünyada baş verənləri, elmdə baş verənləri. İnsana elə gəlirdi ki, peşəkarla danışır. Çünki o bizə həmişə söylüyordu, siz hamıdan öndə olmalısınız. Çünki siz insanların zövqlərini formalaşdırırsınız. Deməli, siz hər elmə, hər sənət incisinə, hər yeni nailiyyətə açıq olmalısınız. Özü də
açıq sinir kimi idi. Hər şey ona toxunurdu. Hər şeyə görə içərdən istirablar çəkirdi və ürək xəstəsi olmuşdu cavan ikən. Amma buna baxmayaraq heç cür özünə nə bilim iş fəaliyyətini dondurmurdu. Yazığı da gəlmirdi ki, axı mən görün nə vəziyyətdəyim. Onu iş saxlayırdı. Çünki işləməyəndə xəstələnirdi. Və onun birinci sualı bilirsiniz nə olurdu? Təzə gələn tələbəyə bir sualı var idi. Sən hazırsanmı? Sənin bazar günün olmayacaq. Sənin heç bir bayram günün olmayacaq. Çox tələbkar idi, hə? Bəli, bəli. Biz bilirsiniz, hətta onun barmağında, üçüncü barmağında döyənək əmələ gəlmişdi əsərlərinin köçürülməsinə. O qədər vaxt sərf eləyirdi. Biz də döyənək istəyirdik olsun barmağımızda. O bir göstəriciydi zəhmət. Bəli, yəni mən də onun qədər işləyə bilirəm. Amma yox, əfsuslar olsun. Biz əlbəttə onun dalınca çata bilmirdik. Elnarə xanım, Aristotelin bir sözü var. Deyir ki, qorxduğunu sevə bilməzsən. Və biz bilirik ki, orta məktəbdə belə, təhsil illərin ilk pilləsində belə, sevdiyimiz müəllimin fənnini sevirik. Qorxduğumuz müəllimin, sevmədiyimiz müəllimin fəndini sevmirik. Təbiidir. Sizin bugün sözünüzdən çox gözünüz danışır və müəlliminizə o böyük eşqiniz üzünüzdən, gözünüzdən yağır. Bu sevginiz başa düşüləndir. Amma bugün özünüz də bir pedagogsuz, müəllimsiz, öyrətmənsiz. Bax, bu nöqtəyi nəzərdən deyərdiniz həm də, yəni bu sevgini kənara qoysaq, fərq etmir, elə o sevgini kənara qoya bilmərik canınızda, qanınızdadır. Qara Qarayevi səciyyələndirən başlıca nə idi? Azərbaycan musiqi dünyasında nəhəng bəstəkarlar var, böyük bəstəkarlar var. Bəs Qara Qarayevi onlardan seçən, fərqləndirən nə idi? Mən bayaq dedim, amma indi biraz üstündə dayanaram. Qara Qarayevi fərqləndirən nəinki Azərbaycan mühitində, ümumən, keçən əsrin axı SSR-i məkanında yaşamışdıq, digər bəstəkarlarından, SSR-də yaşayanlardan o hər bir yeniliyə açıq idi. Hətta yeni texnikalar yarananda tərcümələr eləyirdi ki, onu bizlərə çatdıra bilsin. Təsəvvür edin, həyatının son illərində yataqda alman, polyak dilindən yeni texnika ilə bağlı olan nələr var idisə, onları tərcümə eləyirdi. Nə üçün eləyirdi? Yəqin ki, o bilirdi ki, ona lazım olmayacaq. 60-cı illərdə onlardan istifadə eləmişdi və zərbəni də almışdı o zaman. Çünki o bilirdi ki, yerində saymaqla irəliyə getmək mümkün deyil. O artıq bütün dünyaya məşhurlaşmış əsərlər müəllifi idi. Yeddi gözəlliyi, yıldırımlı yollarla. Oturub sakitcə həmən o yolla gedə bilərdi. Amma onda o Qarayev olmazdı. Qara Qarayev məhz o texnikalara açıq idi. Amma önəmli dediyi bir söz də var idi. Texnika sizin sözlərinizi, sizin kəlamlarınızı, musiqi kəlamlarınızı, obrazları çatdırmaq üçün sizə lazımdır. Texnika ancaq texnika üçün sizə lazım deyil. Əgər o ancaq texnika naminə istifadə olunursa, hətta Azərbaycan dilində keçib, cəhənnəm olsun o texnika ifadəsini də işlətmişdi. Biz o zamanlar rus dilində ünsiyyət saxlırdıq. Şəxsən mənim özümə onu demişdi, sən çox düz yoldasan. Çünki mən daha çox milliliyə yönəlmiş bir dəstxəttin müəllifiyəm. Deyirdi ki, əgər gəlsən o yeni texnikaya, gəl. Yəni, heç kimi də vadar eləmirdi, məcbur eləmirdi. Seçim sənin idi. Görün, biz heç birimiz onun kimi yazmırıq. Fərdi özümüzün qələmimiz var. Bəli, ona bənzəmək istəyirik. Amma o mənada yox ki, onun musiqisini biz təkrarlayaq, yamsılayaq, təqlid eləyək. Xeyr. Amma onun kimi pak, saf, öz sənətimizə, öz peşəmizə bağlı olaq. Nə deyim, mən bugün də, bax, düz etiraf elədiniz, yəqin gözümdən görsəndir. Bir müəllimə ki, insanın atası, həsəd apara, o nə deməkdir? Mənim atam o sözləri mənə demişdi. O dünyasını dəyişəndə, mən ağlayanda demişdi ki, sən yəqin ki, mən öləndə bu qədər ağlamayacaqsın. Bizi də kövrəldəcəksiniz. Bilirsiniz, mən kövrəlirəm, çünki bugün elə insanlara tələbat daha çoxdur. O saflıq rəmzi idi.
istər sənətində, istər insanlara yanaşmasında, hər bir insan ona üst tutub gəlib öz dərdini danışa bilirdi. Biz bunu görmüşdük. Siz bayaq da çox gözəl bir cümlə dediniz. Dediniz ki, onun ruhu təmiz bir çeşmə idi. Bəli. Biz onda başa düşürük ki, o təkcə peşəkar deyildi, eyni zamanda gözəl insani xüsusiyyətlərə malik Bəli. İdi. Bəs siz müəlliminizdən, bugün yaradıcılığınızda insani keyfiyyətlərdən kənar öz tələbələrinizə nələri daşıyırsınız, nələri onlara öyrədirsiniz? Mən demək olar ki, müəllimlik peşəmdə çalışıram Qarayev kimi onlara tam, ətraflı hər bir şey izah edə bilim. Bir mənalı ancaq olmur musiqidə yanaşma. Musiqi ancaq emosiyalar deyil, musiqidə sənin çox böyük savadın olmalıdır. Ora yönəldirəm. Mütləq baxıram, nələri oxuyurlar. Qarayev bunları izləyirdi həmişə, sual verirdi. Hətta bir günləri mənə sual verəndə ki, nə oxuyursan? Dedim ki, İliada, Odisseyanı oxuyuram. Xoşun gəlirmi? Dedim, məzmun xoşuma gəlmir, dili xoşuma gəlmir. Fikrə getdi. Hər şeyi də, bilirsiniz, təhlil edirdi. Birazdan yenə mənə sual verdi. Axı, o sənin xoşuma gəlməlidir, niyə xoşuna gəlmir? Dedim, bilmirəm, dil ağırdı mənim üçün. Müasir insan üçün bəlkə də o zamanın dili ağır idi. Yəni, hər şeyi təhlil edir. Mən də bu günləri bəx, həmən o təhlilə yönəldirəm bizim cavanları. Çünki bu günləri musiqidə sən gərək səviyyəni biraz da yuxarı qaldırasan. Endirməyə heç kimin ixtiyarı yoxdur. Ənar xanım, ən azından sizin çiyinlərinizdə, sizin bugünkü fəaliyyətinizdə Qara Qarayev adı kimi nəhəng bir məsuliyyət var. Bəli. Uğurlar arzuluyuruq sizə. Çox təşəkkür edirik. Və hesab edirik ki, hələ bundan belə gələcək nəsillərin Qara Qarayev irsindən, yaradıcılığından görüb götürəcəkləri, öyrənəcəkləri çox incəliklər, dərinliklər var. Can sağlığı. Çox sağ olun gəlişinizə görə. Əziz dostlar, Böyük Qara Qarayevdən danışırdıq. Bir dəfə oxumuşdum bu kiçik xatırlanma ilə tamamlayaq. Nazim Hikmətlə Qara Qarayev eyni bir tədbirdə qapıdan içəri daxil olmalı olurlar. Qara Qarayev dərhal bir addım geri çəkilərək deyir ki, Nazim əfəndi buyurun. Nazim əfəndi deyir ki, yox siz buyurun. Qara Qarayev söylür ki, axı siz həm də məndən yaşdan böyüksüz, müəllim buyurun. Deyir, yox, öncə dahilər. Sonra isə böyüklər, buyurun Qara müəllim, böyük bir dahi sənətkarı bugün xatırlayırdıq, Azərbaycan mədəniyyət dünyasının böyük ismi, sırada isə mədəniyyət xəbərləri də tamaşaçılar.